Çıkma etmez sonra birden ya, ya.
Ramos. Teşekkür ederiz. Alkışlayan elleriniz var olsun. Çok teşekkür ederiz. Ben Mirələmin ifasına müsiflerimizin fikirleriyle tanış olaq. Əqob mədəm, buyurun. Mirələm, çox sağ ol. Sağ ol ondan ötürü ki, sən səhnəyə çıxanda rəng çalırdı, ansambl rəng çalırdı. Sən səhnəyə çıxanda özünü kökləmişdin. Birdən olaraq qulaq asmadan zabıl zil zabılı tutdun, düppədür. Ondan sonra da nə işlər gördün, biri-birindən gözəl. Əsil muğamat. Muğamatı belə oxuyarlar, ay cəmat. Mən bu uşağa nə deyim? Valla, mən ona nə tərbiyim ki, ya sən oxuya bilmirsən. O, bu maşallah. Nə var, nə yaşı var onun? Az müddətdən sonra, bir üç ildən, iki ildən sonra gələcək bu ən birinci xanandalardan biri olacaq. Mən səni alqışlayıram oğlum, səni öpürəm bağrıma, basıram. Və sənə bu günləri halal bir on verirəm. Halal on. Və sənə. Gəl. Təşəkkür edirik, Əlvan müəllim. Arif müəllim, sizin fikirlərinizi eşidək. Mirələ, ha köhnə kişi. Valla, sənin duruşun, baxışın, qabal tutmağın çox gözəl, hamısı yer və yerindədir, sağ ol. Bunlar düz deyil, müəllimin zabi sağ olsun. Amma bu oturuş-duruş, valla bu köhnə kişilərdə mən görmüşəm belə. Yenə də səni öpürəm, mən də sənə 10 qiymət verirəm və bir qiymət də artıq olsaydı, əgər icazə versəydilər, sənin o köhnəliyinə, köhnə kişiliyinə verək. Çox sağ olun. Ayxan müəllim, buyurun. Mirəllim, çox sağ olun. Həqiqi sağ ol, ha. O, bu yeni də gözəl oxudur. Zabılda, zil zabılda, çoxları, yəni, bu yeni bəstəliyər oxuyurlar. Çox gənc ifaçılarımız bu yeni bəstəliyər oxuyur. Bəstəliyərlə bu yeni biraz yaxınlığı var, onu qarışdırmaq olmaz. Sən gözəl bu yeni oxudun. Sonra Həsara gözəl deydin, oradan zil manəd müxalif, çox xoşuma gəldi, çox gözəl. Ancaq bir tövsiyəm var sənə, orada o bu günləri nizamı qəzəllərində bu dəsgah, yəni oxumaq, muğam oxumaq döyür. Oradan elə sözlə əyaq versəkdə, laf ələ olardı. Onsuz da gözəldi ya. Ancaq oradakı o zəngülənən ki, əyaq verdir, o səni yorar. Gələn dəfə o cür eləmə. Yaxşı, onu elə sözlə əyaq ver, laf ələ. O da bir ustalıqdır. Yəni, o deyirlər ki, sütün içində bal tökəndə onun ziyanı yoxdur ki, daha da şirin olur. Hələ də öyr, daha da gözəl olur. Bəli, mən də valla ondan yuxarı qiymət yoxdur. Olsaydı Arif müəllim demişkən, mən də verərdim, ol. Təşəkkür edirəm, halal olsun sənə, sağ ol. Səkinə xanım, sizin 10 balla qiymətləndirdim Mirələmin ifasını. Məhsum müəllim. Hər dəfə bizim üstadlarımız Əlvan müəllim də bunu, Arif müəllim də müşəqə edir ki, ümumiyyətcə, muğamda artıq nəfəsdə, əski nəfəsdə olmaz. Hər şey yerində olanda gözəl olur. Elə bir ki, rəssam belə sərt çəkir də, bu muğam da belədir. Artıq olanda da yaxşı olunur, əski olanda da. Mirələm, bax, səndə hər şey yerində oldu bu günləri. Eşq olsun və zabıt müəllimə də eşq olsun. On. Rəmiz müəllim. Siz yaxşı dediniz ki, hər şey yerində olduğu üçün mən də ona yerində verirəm. Təşəkkür edirik. Nadir müəllim.
Mirələm, çox sağ ol. Bu gün dincətdin bizi, yəni ruhumuzu oxşadın. Biz gedib rahat yata bilərik. Çünki bu günləri çox həyəcanlandıq biz. Ancaq bu günləri onlar çoxaldı. Çox adam onaldı. Ancaq əsl on səninkidir. Onlar başa düşmürsünlər ki, sənsin.